Tahir Rızayev, Milli Məclisi deputatı. Bildirib ki, biz ermənilərlə yenə də qohum olacağıq. Çünki bütün ölkələrdə ermənilərlə azərbaycanlılar qardaş kimidirlər və bir yerdə yaşayırlar. Bu nə deməkdir? Başım çıxmadı. Nədir? Ermənilər bizə qardaş eləmək fikriniz var. Ermənilər bizə qardaş ola bilməzlər. Ermənilərin Xocalıda törətdiyi terroru biz heç vaxt unutmayacağıq. Mən öz adıma danışıram. Tahir Rızayev, sənin qanını yoxlatmaq lazımdır. Wikipediyada yazılıb ki, Ağcabəddənsən. Ağcabəddə yaxşı qeyrətli kişilər çıxır. Amma sənin gərək qanını yoxlayaq ki, bəlkə də sən ermənisən. Amma gəlib orada Wikipediyada yazdırmışsan ki, güyə Azərbaycanlısan və Ağcabədlisən. Və onu bildirmək istəyirəm ki, hələ sənin kimi insanlara şöhrət orderi də verirlər. Görəsən, bu İlham Əliyev, dibil, bu şöhrət orderini hər şəxsiyyətsizə nəyə görə paylayır? Bilirsiniz nəyə görə? Çünki sizi yaltaq eləmək üçün. Çünki sizi əlində saxlamaq üçün. Bəli, siz namusunuzu, qeyrətinizi, vicdanınızı pula satan bir deputatsınız. Ona görə də xalqa deyil, İlham Əliyevə xidmət edirsiniz. Əgər xidmət eləsəydiniz xalqa, bülnəli xalq heç olmasa uşaq pulu ilə qidalalardı, dolanardı. Daha oturub parlamentdə gic-gic səhvək-səhvək bildirişlər verməzdiniz ki, ermənilərlə birləşmək lazımdır, ermənilərlə qohum olmaq lazımdır, ermənilərlə qardaş olmaq lazımdır. Get sonuç bir ermənilərdən gör. Ermənilər səninlə birləşmək istəyirlərmi? Səninlə qardaş olmaq istəyirlərmi? Əlbəttə xeyir. Çünki onlarda nətər deyim, svayo ya var. Amma səndə, eminə səndən gedir ha söhbət, o yoxdur. Sən əqdəsiz və əclafsan və bir şərəfsən. Çünki əqdən olsaydı, o sözü ağzından çıxartmazdı. Birbirləri Xocavənd, Ağdərə, Əskəran, Xan kəndi, qan yaddaşımız Xocalı, erməni tapdağı altındadır. Nəyə görə səsiniz çıxmır? Ey, Milli Məclisdə oturan 124 qoyun. Niyə demirsiniz ki, İlham Əliyev hardadır Azərbaycan torpaqları? Niyə Azərbaycan torpaqları bugünlər erməni tapdağı altındadır? Və deyirsiniz ki, Qarabağ Azərbaycandır və Qarabağda artıq Azərbaycan bayrağı dalğalanır və Qarabağ həllini tapıb. Qarabağ münaqişəsi yoxdur. Onda belə çıxır ki, sadaladığın torpaqlar, rayonlar verilib ermənilərə. Siz vətən xainlərisiniz. Vaxt gələcək, hamınız öz cəzanızı alacaqsınız, buna əmin ola bilərsiniz. İlham Əliyevlə və Mehriban Əliyevlə birlikdə, mütləq.